Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördü. 5 avqust 2024-cü il. Buyurun, baxın, dəyərli izləyicilər, gördünüz bu yanı balalıya mal sahibi qiymətdə endirim etdi. Mal sahibi dediyinə görə gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Altındakı bala dişi baladır, yəni dişi balaylandır. Buyurun, baxın, dəyərli izləyicilər, gördünüz bu mala mal sahibi qiymətdə endirim etdi. Qiymətin 2300 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Bu da sağımıdır, gördüyünüz kimi. Sağım rahatdır, mal sahibi deyir, sakit maldır, fağır maldır, dişi balaylandır. Gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Qiymətdə endirim edildi, qiymətin 2300-ə deyir, aşağı yeri var.